Təqdim etməyə davam edək. Çox maraqlı bir nominasiyamız var burada. Verilir Rahim İbrahimoğluna. Ona görə ki, o bütün müsahiblərinin başını daim uca tutmağa məcbur edib və TTV-nin ən uca boy əməkdaşıdır. Alqışlarınızla. Tural bəy, hədiyyəsini gətirin Rahim bəy. Xoş gəldin Rahim bəy, bayramınız mübarək. Çox sağ olun. Bu nominasiyanın kim fikirləşibsə, həqiqətən çox maraqlıdır. Yəni, həqiqətən sürpriz oldu. Çox sağ olun, minnətdaram. O da sizin hədiyənizdir. Elə bizim Novruzdan hədiyə olsun isə. Çox sağ olun, Rəhim bəy. Minnətdarımızı bildiririk. Və növbəti nominasiyamızı isə Şəhli xanım təqdim edəcək. Bəli, verilir. Ən çox yemək yeməkdə rekord qıran, təzələyən Almaz xanıma. Almaz İsmailova. Xoş gəldik, Almaz xanım. Çox sağ olun, hər kəs salamlayıram. Azərbaycan xalqını, həmçin öz aləmim, TTV kollektivini, bayram münasibətlə təbrik edirəm. Hər kəsə uğurlar arzu edirəm. Bir daha bayramınız mübarək. Çox sağ olun, Almaz xanım. Hədiyəmizi qəbul etdiyiniz üçün təşəkkür edirik sizə. Və ürəyinizcədimi təqdim etmə mərasimi? Və ürəyiniz olan bir məqam da var, çünki sırada məhz bizim üçün də çox əziz olan bir xanımın nominasiyasını təqdim edəcəm. Verilir dünyanın ən balaca xanımı olaraq Guinness-in rekordlar kitabına düşən Xırda xanım Hüseynovaya. Xoş gəlmişsiniz, xoş gördük Xırda xanım, xanım. Buyurun, sizin təbriklərinizi eşidək. Həqiqətən qeyri-adi bir şey oldu. Mən də bütün xalqımızı təbrik edirəm. Çox sağ olun. Çox sağ olun və bu da bizim Novruzdan sizə hədiyə olsun. Təşəkkür edirik. Məlumatlar bu insan haqqında Şəhlan. Varaskoy aləmdə Tix ləqəbi ilə tanınan Sakit İskəndərliyə. Ona görə ki, o TTV-nin ən tez-tez qonaqlıq verən əməkdaşlıdır. Təbrik edirik, Sakit müəllim. Mən də təbrik edirəm. Bu qonaqlıq məsələsi həqiqətən artıq çox böyük müzakirə mövzusu olub, yenə gündəmdə olaraq qalır. Yəqin ki, buna Canan müəllimin özü yekun vuracaq bu qonaqlıq məsələsini, inşallah Allahın köməkliyi ilə. Hər birinizi təbrik edirəm, sağ olun. Çox sağ olun, buyurun Sakit müəllim. Piyada hərəkət edəndir, kimdir sizcə bu? Kimdir? Bəli, Tural Əliyev. Xoş gördük Tural, buyur, sən də təbrikini eşidək. Mən də bütün Azərbaycan xalqını təbrik edirəm, sizi təbrik edirəm və bizim Region TV-dən gələn qonaqlarımız var, Kanal S və LTV, onların da bayramını təbrik edirəm. Onların simasında bütün Azərbaycan xalqını yenə bayramını təbrik edirəm, gün-gün olsun ki, belə bayramlar çox olsun. Və onu da qeyd edək ki, Tural həm də TTV Music Box-un aparıcısıdır, yeni simalarındandır və çox uğurla da alınır. Çox sağ ol Tural, təşəkkürümüzü bildiririk. Verilir ona görə ki, o həyatı çox sevir, ən çox sevən, o həyatı ən çox sevən və ən çox bağlanan əməkdaşımızdır. Vidaydi Abdullayev, aydın dayı kimi tanıdığımız Vidaydi Abdullayev həyatı çox sevir və həyata çox bağlı əməkdaşımızdır. Xoş gəlmişsiniz, Aydın dayı. Bayramınız mübarək olsun sizin də. Əziz və hörmətli qohumlar, qonaqlar, mənim əzizim. Bu gözəl gün nəsbəti ilə hamıza xoş gəldin deyirəm. O gün olsun ki, 2014-cü il Azərbaycanımızın bayrağı Qarabağımıza dalğalansın və biz orada Noruz bayramını orada qeyd edək. Bir daha xoş gəldin deyirəm, bayramımızı təbrik edirəm. Aydın dayı, çox təşəkkür edirik. Götürün və xoş getdiniz. Gözəl təbrikləriniz üçün təşəkkür edirik. Aydın dayı sevir də, həyatı sevir. Bir alqış gəlsin Aydın dayı. Özü də qeyd etdi artıq, onun iki sənəti var. Bütün regional kanallar içərisində ilk dəfə TTV-də müğənni aparıcılıq edir və qədəmlərini yeni qoyub TTV-yə, uğurlu layihəyə imza atdı. Vüsalə Seyidovaya təqdim edilir bu fəxri fərman. Əsədovaya. Vüsalə Əsgərova. Nəhayət ki, biz sizin soyadınızı düzgün dedik. Sən canım, Vüsalə bəsdir.
Bəs eləyər bir sualə təkcə. Təşəkkür edirəm, gerçəkdən də xoş oldu. İlk dəfə idi ki, mən bugün canlı veriş aparırdım və ilk dəfə mənə elə həmin gün fəxri fərman almaq və gözəl hədiyə. Vəy, çox sağ ol, qadan alım. Çox sağ olun, bir daha təşəkkür edirəm. Sağ olun. Biz sizə təşəkkürümüzü bildiririk və uğurlar arzuyuruq işlərinizdən. Verilir TTV-nin ən çox yalançı ada sahib olan əməkdaşına, o məşhur Şirekin Fionası Faya Fainadı. Alqışlarınızla. TTV Müzik Box'dan tamaşaçılar tanıyırlar Faina xanımı. Bugünlərdə çox gözəl görsənir. Buyurun. Təşəkkürlər canım arkadaşı və sən necə deyim, həqiqətən düz, ay təşəkkürlər, həqiqətən öz təşəkkürlərimi bildirim və sən düz vurğuladın ki, məhz Şirekun Fionası, həqiqətən mən də necə deyim, TTV-nin həm Feyasıyam, həm Fionasıyam. Çox sağ ol, ay Faina xanım, təşəkkür edirik. Sizi də belə gözəl yola salırıq. Növbəti TTV-də mənim bəli, çox istədiyim insanlar çoxdur. Ümumiyyətcə bizim əməkdaşlarımızın hər biri çox istəkli əməkdaşlardır. Çox istərdim ki, Sakit İskəndərli bizim yanımıza buyursun. Bəs bu Fəxri Fərmanın Sakit müəllimlə nə əlaqəsi var? Biz də bilmirik. Sadəcə olaraq indi özü təqdim edəcək və buyurun. Deməli, bu nominasiyanı özüm oxuyum da istəyirəm. Bəli. Aymirə Ağamirovaya ona görə verilir ki, o Aymirə Ağamirovaya ona görə verilir ki, o stilist otağında ən çox vaxt keçirən xanımdır. Mən yəni Aymirənin belə götürsək, prodüseri və nümayəndəsiyim, ona görə çox sağ olun. Çox sağ olun və hədiyəmizi də olduğu kimi xahiş edirik Aymirə xanıma. İki ürək məhz çatdırasınız. Çox sağ olun, Sakit müəllim. Və sonuncu bir fərmanımız var və buyur Şahla.